Salam. 2011 zilin qəbul imtahanıdır. Birinci qruplar üzrə deyir X elektron verir. X elektron verirsə reduksiyacı olur. Y elektron alırsa oksidləşdirici olur. Cavab C variantı. İkinci sualda glisin və 3 amin propan turşusu verilmişdir. Demək hər ikisini sağla sol topluyuruq. Demək sağ sol tərəfdə 75-89 topluyuruq. Eləyir 164. 164-dən də suyu çıxırıq, yəni 18-i çıxırıq. Qalır demək 146. Yəni cavab da variant. Sonra metil siklobutan verilmişdir. Baxın, metil siklobutan verilmişdir. Sinif arası zomerin soruşur. Sikloların sinifler arası izomer alkinlerdir. Alkinlerin tərkibində bir dənə iki qat rabıta olur. Yəni A getdi, B getdi, C getdi, ya D di, ya Y. Baxaq görə metil siklobutanda neçə karbon var? Metildə bir karbon var. Siklobutanda isə 4 karbon var. Cəmi 5 karbon olmalıdır. Ona görə cavablı variant. 54-cü sualda karbon 12 izotopunun 3-də 4 hissəsinin hansı element təşkil edir deyir. Sadəcə 12-ni vururuq 3-də 4-ə, 4-də 3-ə də olursa 3-də 4 bərabərdir 16. Yəni cavab Y variantı. 55-ci sualda bir atomlu spirti göstərin. Bir atomlu spirt odur ki, OH-ın sayı 1 olsun. O da cavab D variantı. 56-cı sualda baxın, A-ya mənfi birləşib. A-ya mənfi birləşibsə, demək A müsbətdir. B-yə isə müsbət birləşib, demək B isə mənfidir. Cavab C variantı. 57-ci sualda X, Y, Z verilmişdir. Doymuş bir əsaslı karbon turşulardır. Hər üçün kütləsi bərabərdir, amma demək M3 daha çox natrium OH-ı sərf olunmuşdur. Belə fikirləşin, kütləsi çox olanın sayı az olur, kütləsi az olanın sayı çox olur. Demək, M3-ün sayı çox olduğuna görə kütləsi ən az olan M3 olacaq. Yəni, kütləsi ən az olan Z olacaq. Sonra M2-nin sayı daha çoxdur, ona görə kütləsi ən az olan Y olacaq. Sonra ən çox kütləsi olan M1 olacaq, yəni X olacaq. Demək, X böyükdür Y-dən, Y də böyükdür Z-dən. Cavab A variantı. Yadınızda qalsın, yedirəm, kütləsi az olanın sayı çox olur. Sonra 58-ci misala baxaq. 58-ci misalda A-nın elektronların sayı, baxın B-yə baxaq, çünki B-də bir qiymət var. B-dəki elektronların sayı X-dir. Demək, protonların sayı isə Y plus 15-dir. A-da isə elektronların sayı X-dir, protonların sayı X plus Y-dir. Baxın, burada nəticəyə gəlmək olar ki, X-in üstünə 1 gələndə X plus Y eləyir. X plus 1 bərabərdir X plus Y. Demək, X-i bu tərəfə keçirdəndə Y də bərabərdir 1 olur. Demək, Y 1 isə gətirib aşağıda yerinə qoyuruq. 1-in üstünə 15 gələndə 16 eləyir. Demək, X neçə imiş? Demək, 18 imiş ki, 2 çıxıb 16 eləyib. Demək, X 18-dir. Bizdən A-nın sıra nömrəsini istəyir, yəni protonların sayını istəyir. X plus Y, yəni 18 üstə gəl 1. Elədir 19. B variantı. Sonra 59-cu misal. Metil formiyat üçün hansı ifadə doğru deyil? Baxın, metil formiyat mürəkkib efirdir. Və mürəkkib efirlərlə turşular siniflər arası izomerdir. Demək, qarışqa turşusuna daha yuxarı temperaturda qaynayır. Bu yanlışdır. Çünki qarışqa turşusunda hidrogen rabitəsi var. Mürəkkib efirlərdə isə hidrogen rabitəsi yoxdur. Qarışqa turşusunda hidrogen rabitəsi olduğuna görə mürəkkib efirlərdən daha yuxarı temperaturda qaynayır. Yəni, qarışqa turşusundan yuxarı temperaturda qaynayır yanlışdır. Qarışqa turşusu
yuxarı temperaturda qaynayır mürəkkəb efirlərinə nisbətən. Ona görə cavab B variantı. 60-cı sual asan sualdır. Omega bərabərdir M maddə bölünsün. M su üstə gələn maddə vurulsun 100. Yəni 200 bölünsün 800 üstə gəl 200 vur 100. O da bərabərdir 20%. Yəni cavab E variantı. Sulfat turşusu H2SO4, sulfit turşusu H2SO3, sulfit turşusu isə H2S-dir. Yəni cavab C variantı. 62-ci sualda florun minimum və maksimum oksaşma dərəcəsini soruşur. Flor maksimum 0-dır, minimum -1-dir. Xlor brom yod isə maksimum -7-dir, minimum -1-dir. Yəni cavab Y variantı. 63-cü sualda deyir ki, birləşmə reaksiyasına daxil olmur. Burada fikir verin isə birləşmə deyir. Əslində, hidrogen bu maddələrin hamısı ilə reaksiyaya daxil olur. Amma birləşmə reaksiyasına daxil olmur deyirsə, cavab C variantıdır. Çünki C variantı əvəz etmə reaksiyasıdır. Alınır mis plus su. 64-cü misalda civə nitratın parçalanmasını verir. Alınır civə plus NO2 plus O2. Yəni cavab B variantı. 65-ci misal deyir, hansı reaksiyalardan eyni maddələr alınar, hansı reaksiyaların hamısından eyni maddə alınar. Birinci reaksiyadan sink oksid plus hidrogen alınır, ikinci reaksiyadan natrium 2, sink OH4 plus hidrogen alınır, üçüncü reaksiyadan natrium 2, sink O2 plus hidrogen alınır. Hər üç reaksiyadan hidrogen alındığına görə cavab A variantı. 66-cı misalda endotermik reaksiyalarda istilik odulur, doğrudur. Eksotermikdə istilik ayrılır, doğrudur. Amma bütün metallar oksigendə yanır, yanlışdır. Gümüş, qızıl, platin yanmır. Yəni cavab 1-3 Y variantı. 67-ci misal 67-ci misalda baxın mol miqdarları bərabərdirsə, həcmlər də bərabərdir. Ona görə cavab A variantı. 68-ci misal karbohidrogenin ikinci nümayəndəsi atomlarının sayını soruşur. Karbohidrogenlərin ümumi formulu CnH2-6-dır. N6-dan başlayır. Yəni ilk nümayəndəsi C6H6-dır. İkinci nümayəndəsi C7H8-dir. Yəni 15. C variantı. 69-cu misalda deyir, pentin 2 almaq üçün 2 brom pentana hansı maddəyə təsir etmək lazımdır? Təbii ki, kalium OH-un spirtdə məhluluna təsir edirik. Baxın, kalium N-N ilə bromu qopardır. Burada 2 qat rabitə əmələr gəlir. Əslində, reaksiya necə olur? Kalium bromu qopardır. OH isə buradan bir hidrogen qopardır. 2 qat rabitə əmələr gəlir. Yəni, kalium OH-un spirtdə məhlulu B variantı. 70-ci misal. Baxın, hər üç reaksiya sintetik maddədir və polimerləşmə reaksiyası nəticəsində alınır. Cavab 1-3 D variantı. 71-ci misal XO və magnezium Y2 kütlələri bərabərdir. Baxın, biz X-in kütləsini bilmirik. Ona görə bura 2X yazırıq. Üstə gəl, oksigenin kütləsini bilirik 16, bərabərdir. Magnezium kütləsi 24. Üstə gəl 2Y, çünki Y-in kütləsini bilmirik. 16-nı bu tərəfə keçirdirik. 2X bərabərdir. 8 plus 2Y. 2-yə ixtisar edirik. X bərabərdir. 8 plus Y. Baxaq görək. 8, 2 bölünən 4 düşür. Baxırıq ki, cavab D variantı. Sonra 72-ci sual keçən dərsdə də, keçən videoda da izah eləmişdir. Valent elektronların sayı bərabərdir, çünki eyni qrupda yerləşir. 73-cü misal, oxşar xassə göstərir, yadınızda qalsın, eyni qrupda yerləşirsə, oxşar xassə göstərir. Litium, natrium, kalium, bunlar eyni qrupda yerləşir, cavab C variantı. 74-cü misal, PO4-ü gümüşlə təyin edirik, yəni cavab A variantı, çünki buradan gümüş nitrat alınır. 75-ci misal,
Burada bütün üsturları qeyd eləmişəm. Demək V2 böl V1 bərabərdir. Gamma üstü T2 çıxdı 1 bölək 10. Yəni 8 bərabərdir. 2 üstü T2 çıxdı 1 bölək 10. İndi bunun qaydasını hesablayıram. 8 odur ki 2 üstü 3 bərabərdir 2 üstü T2 çıxdı 1 böl 10. İkiləri ixtisar edirik. 3 bərabərdir T2 çıxdı 1 böl 10. Onu da 3-ə vuranda 30 eləyir. 30 bərabərdir T2 çıxdı 1 böl 10. Əlavə düsturları da burada qeyd eləmişəm. Sağ olun.